Bugün Dünya Baxışı izləyəcəksiniz. Rusiya Liviya ilə bağlı BMT-nin yeni qətnaməsini dəstəkləməyəcək. Yəmənədə müxalifət də körfəz planını qəbul etdi. Ukraynada Çernobıl qurbanları yad edilir. Dünyaya Baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Misrata şəhərində üsyançılarla döyüşləri davam etdirən Qəzzafiyə sadiq qoşunlar Bərbər şəhərində hərbi əməliyyatları genişləndiriblər. Bu arada Rusiya BMT Təhlükəsizlik Şurasının Liviyaya dair yeni qətnaməsini dəstəkləməyəcəyini bildirib. Rusiya deyib ki, yeni qətnamə münaqişəni daha da kəskinləşdirə bilər. Xarici İşlər Naziri Sergey Lavrova istinadən Interfax Xəbər Agentliyi məlumat verib ki, Moskva xarici müdaxilə daxil olmaqla vətəndaş müharibəsinə gətirib çıxaracaq heç bir qətnaməni artıq dəstəkləməyəcəyini bildirib. Ötən ay Rusiya Liviyadakı mülki vətəndaşlara yardım məqsədi ilə qüvvələrin ölkənin qeyri-uçuş zonasından istifadəsinə dair qətnaməyə səs verməmişdi. Dünən Liviya Dövlət Televiziyası NATO hərbi təyyarələrinin Tripoli və paytaxtdan 100 km məsafədə yerləşən bir əlqanamda mülki vətəndaşlara və hərbi mövqeylərə qarşı hava hücumları həyata keçirdiyini bildirib. Suriya hərbi qüvvələri Dəra şəhərində hökumətə qarşı ikinci gündür davam edən etirazların qarşısını almağa çalışır. Beynəlxalq ictimaiyyətin etirazına baxmayaraq, tanklar və ordu ilə nümayişçilərə qarşı zorakılıqlar səngimək bilmir. Dəra sakinləri küçələrə çıxmaqdan ehtiyat etdiklərini, insan haqları qrupları isə onlarla insanın Suriya hərbi qüvvələri tərəfindən nəzarət altına alındıqlarını bildirir. Şahidlər və insan hüquqları müdafiəçilərinin bildirdiklərinə görə bazar ertəsi Dərada keçirilən nümayişlər zamanı ordu və tankların insanların üzərinə yeriməsi nəticəsində azı 20 nəfər həlak olub. Böyük Britaniyanın Xarici İşlər Naziri William Hague Suriyanı təcili olaraq zorakılıqlara son qoymağa çağırıb və deyib ki, onun hökuməti digər ölkələrlə birlikdə Suriya rəsmilərinin beynəlxalq insan haqları qanunları çərçivəsində addımlar atması yolunda iş aparırlar. Birləşmiş Ştatlar da Suriya vətəndaşlarına qarşı zorakılıqları qınayaraq oradakı vəziyyətin acınacaqlı olduğunu deyib. Dünyaya Baxış web xəbər bülletenini izləyirsiniz. Yəmənin müxalifət koalisiyası körfəz ölkələrinin təklif etdiyi planı qəbul edib. Prezident Əli Abdullah Salehin hakimiyyətinə son qoyacaq bu plan, bir aydır davam edən ixtişaşlardan sonra siyasi dəyişikliklərə yol açır. Həftələrdir davam edən etiraz aksiyaları bu təklifə gətirib çıxarmışdı. Cənab Salehin 30 gün ərzində səlahiyyətini təhvil verməsini təklif edən plan rəsmən həm prezident, həm də müxalifət tərəfindən qəbul olunub. Prezidentin istifasından sonra isə keçid hökumətinə cənab Salehin təyin edəcəyi vitse-prezident rəhbərlik edəcək. 60 gündən sonra növbədən kənar prezident seçkiləri keçiriləcək. Pakistan rəsmiləri bildirirlər ki, hərbi dəniz donanmasının əskərlərinin Karaçiyə aparan 2 avtobus yaxınlığında bomba partlayışı nəticəsində 4 nəfər həlak olub, 50 nəfər isə yaralanıb. Rəsmilər bugün partlayışların bir-birindən bir neçə dəqiqə fərqli vaxtlarda Cənub Liman şəhərinin ətrafında baş verdiyini bildiriblər. Taliban hadisəyə görə məsuliyyəti özlərinə götürüb və gələcəkdə təhlükəsizlik qüvvələrinə qarşı yeni hücumlar həyata keçirəcəyinə söz verib. Ukraynada Çernobıl Atom Elektrik Stansiyasında baş verən faciənin 25 illiyi qeyd edilir. Bu, tarixdə qeydə alınan ən dəhşətli nüvə fəlakətidir. Anım mərasimləri gecə yarısı Kiyevdə Rus Pravoslav Patriarxı Kirilin 1986-cı il aprelin 26-sında hadisənin baş verdiyi anda kilsənin zəngini vurması ilə başlayıb. Həmçinin qurbanları, duaları və şam yandırma mərasimi ilə yad ediblər. Çernobıl partlayışı nəticəsində havaya qalxan radioaktiv tullantılar Ukrayna ilə yanaşı Rusiya, Belarus və Avropanın böyük bir ərazisinə yayılıb. Dünya Baxışda son yenilikləri izlədiniz. Sizinlə mən Emil Quliyev idim. Etibarlı xəbərləri bizdə 3w.amerikanınsəsi.org-da izləyin. Sabah eyni vaxtda görüşənədək.